Salam əziz izləyicilərimiz, sosial şəbəkə üzərindən bizə çoxlu suallar verilir. Çalışacağız ki, maksimum suallara cavab verə bilək. Vaxt itirmədən keçək suallara. Birinci sual, salam doktor, mənim qoltuq altımda əlavə süd vəzi yaranıb. İlk hamiləlikdən sonra 6 ay olar, ona necə, əməliyyat lazımdırmı? İlk öncə onu qeyd edeyim ki, qoltuq altı əlavə süd vəziləri andan gəlmədi. Bu genetik olaraq ötürülür. Bunların tibbi olaraq əməliyyata heç bir ehtiyacı yoxdur. Yalnız hamilə qaldığı müddətdə, süd verdiyi müddətdə o özün yalancı süd vəzi kimi göstərir. Və bəzi hallarda süd belə gəlməsi mümkündür. Lakin süd vermə dövrü qurtardıqdan sonra, yəni laktasiyon dövrü bitdikdən sonra o da öz əvvəlki vəziyyətini ala bilər. Bunun əməliyyata ehtiyacı var mı? Tibbi baxımdan əməliyyata ehtiyacı yoxdur, yalnız estetik baxımdan. Yox, deyirsiniz ki, məni narahat edir, o zaman estetik baxımdan əməliyyat etdirmək olar. Nərmin adlı izləyicimiz yazır. Salam doktor, süd vəzim adət dönəmində, yəni aybaşı vaxtları şişir, ağrıyır, sonra çəkilir. Nədən ola bilər? Həm də kist var. Qeyd edeyim ki, siz nə qədər qadınsınızsa, adət dönəmi varsa, həmin dövrdə hormonlarda dəyişiklik olur. Belə ki, progesteronun estrogenə nisbətən yüksəlməsi fonunda bədəndən su süd vəzinə yığılır. Bu təmiz normal haldır və bütün qadınlarda aybaşı dövründə süd vəzi şişməsi normaldır. Və eyni zamanda kistaların əmələ gəlməsi həmin müddətdə bu normaldır. Kistalar bir xəstəlikdirmi? Əsla xəstəlik deyildir və çox zamanda müalicəyə ehtiyacı olmur. Normal həyat tərzi yaşadığı zaman, yəni qidalanmada və stresdən uzaq durduğu halda o zaman bu kistalar da öz-özünə sorulub gedə bilir.